Burada özünə xəmir yumruq deyən, dəmir yumruq deyən İlham Əliyevə səslənmək istəyirəm. Nə abırsız adamsan deyirəm. Oğlunu Amerikaya qaçırdırsan, qızlarını Dubaya qaçırdırsan. Bak bunlar günleri baba Leyla Əliyeva, Arzu Əliyeva Dubai'da dəmə qoyurlar. Ərəblərlə şillənirlər bu adamlar. Ama bizim əskərlərimiz İlham Əliyevin Putin uğrunda şəhid olurlar. Çünkü əmri məhz İlham Əliyev verir. Ama öz ailəsi dəmə qoyur haralardasa. Hələ Mehriban Əliyevadan xəbər yoxdur. Yəqin ki, sabahda Mehriban Əliyevanın harada olduğunu biləcəyik və ictimaiyyətə çatdıracağıq. Ama bu iki bacı bugünləri Dubai'da istirahətdədirlər. Ama Azerbaycan əskərləri, Azerbaycan xalqının kasıb balaları bugünləri şəhid olurlar. Bunlar isə öz keyfindədirlər. Bəli, çünki Azerbaycan xalqı nə qədər ki göz yumacaq, bax bu diktator ailəsi, Azerbaycan xalqının qanına susamış ailə bizim balalarımızı şəhid eləyəcək. Bizim 79 rəsmi Müdafiə Nazirliyinin bildirdiyinə görə şəhidimiz var. Amma görün Azərbaycanda matəm oldu mu? Olmadı. Bir dənə Heydər Əliyev 2003-cü ildə cəhənnəmə vasıl olanda Azərbaycanda bir həftəlik matəm olunmuşdu. Belə çıxır ki, bu göruna zad elədiyim bu 79 şəhidimizdən artıq imiş sən demə. Hansı ki, atası erməni, anası erməni, deməli, nənəsi Yezidi Kürd, bugünləri 79 şəhidimizdən üstün imiş. İndi Azərbaycan xalqı özü qərar verməlidir. Necə olur ki, bu dığa, bu imbesil öləndə bir həftəlik matəm olur, amma 79 şəhid verəndə biz matəm eləmirik. Prezident administrasiyasının qarşısına getmək lazımdır və oranın altını üstünə çevirmək lazımdır ki, bu yezidlər başa düşsünlər ki, Azərbaycan xalqının kasıb balalarının canını qıymaq olmaz və öz evladlarını əgər ölkədən qaçırdırsansa, sən heç bir əmir sahibi ola bilməzsən. İlham Əliyev, debil, alkaş bunu öz beyninin bir küncünə yazmalıdır. Təbii ki, bunu xalq istəməlidir. Nə qədər xalq susacaq, bizim balalarımız şəhid olacaq. Hər bir kəsin qapısı döyüləcək. Sizinlə mən Orxan Ağayev idi. Hüseyin TV kanalını izleyin. Abunə olun. Bildirişləri açın ki, sizdən gizlədilən gerçəkləri anında xəbər duyasınız.